Римліқлаға езілған қәт. Бірінші бап. Әлчі болшқы чақырылып, Құданың құш қәбіріні тақ түшкі Әйсо мәсінің қысметкары бұған, Мәнкі Паулыстың салам. Бұл құш Құда әлмі сақта, Өз пәғамбәрілері арқылық, Мүкәддәс язмылада вәді қылған еді. Бұл құш Xudanın öz oğlu, yəni Rəbbimiz Əysə Məsih toğrudur. Cismoni cəhətdən Əysə Məsih Davud padşahının əvladıdən doğulğan. Lakin rohi cəhətdən onun Xudanın oğlu ekanlığı onun ölümdən tirildirişi orqalıq zор qudret bilən sifətlanğan. Xuda Əysə Məsih orqalıq mama Məhərr şəfqət göstüb məni elçilikə tələdi. Şuna mən hər millət işlərini Xudoga itoat qısın deyib, ulanı Əysəv Məsihə itiqad qılışıqə çaqırım. Bu Əysəv Məsihinin namına şan şərəf gətirəcəkdir. Əysəv Məsihə mənsub olan İslam u Xudo tərəfindən çaqırılanla qatarıb islə. Mən Bu xatni hamminlarga, yəni Xudo mehir-muhabbət kösətgən və u muqaddəs xalqım dep çaqırğın sizlər irimliklarga yazıvatım. Xudo otimiz və Rəbbimiz Əysə Mesih sizlərə mehir, şəfqət və amanlıq ataq qay. Oldu bilən Əysə Mesih orqılıq hamminlaha üçün Xudaga şükür edim.

chunki sizlarga e'tiqodinglarni mustahkamlashda birar yordam berish uchun silar bilan korishini intoin orzu qilaman demak man onlarda bo'lsam bir birimizni eqodidan o ilhom oaia shui kerao olekin bugungicha fosal fikrə gəldim. Əysəq so, məscid torsidiki xəbərini yatkızış yoluda başqa yahudi əməslərinin arasında yaxşı nəticələrə erişkinimdək. Sizlərinin arangladım u yaxşı nəticələrə erişni arzu qılıb gəldim. Çünki mən hər qəndə adamğa məyli u mədəniyyətliy, yox ki mədəniyətsiz olsun. Bilimlilik, yox ki bilimsiz olsun. hammasiga bu xushxabarni yetkizishga qarzdorman shuning uchun asno bu xushxabardin nomus qilmayman chunki bu xushxabar orqiliq xudonin kuch qudrati ayon bo'lib ayso mashidga qo qilan har bir kishi qqd bu xushxabar avval Yahudilarga, keyin Yahudi amaslarga tarqitilgan. bu xush xabarda xudoning insonlarni insonlni nemii haqoiy odam deb oshkorlangan. deoskor boshdan oxir e'tiqodga asoslangandir bu xuddi muqaddas yozloi yozilganidek odam e'tiqod bilan

Xudo toğrısıdakı işlə ulanın göz aldı deyib durubdu. Xudo bula nə ulağa açıq göstəb gələn. Dünya yartılğandən bəri Xudonun gözə görünməz özgıçılıqları, yəni onun məngülük qudrəti və birdən bir, bir Xudo ekanlığı özü yaradğan məcbudatlar arqılıq açıq göstəlməkdir. Şur səbətdən insanlar Xudonu bilməyimiz deyə bahana göstərməyidi. Lakin insanlar Xudonu bilsimü? Onu Xudo deyib uluqlamıdı və onunğa şükür etmıdı. Əksincə, onların Xudo doğrusu ki, oyl fikirləri bemani olub, nadan qalbi qaranqlıqla doldu. Gerçi ula özlərini aqlıq hesablısımü, lakin

hatto bir birining tanlarini xudo to'g'risidagi haqiqatlarga ishonishning o'rniga yolg'on gaplarga xudoga itoat qilishning o'rniga yaratilgan narsalarga mavjudot loyiq gaplargayd itoatqi xudodir

Ulağın hayatı hər xil rəzillik, yamanlıq, aşqüzlük, üçmənlik, əsədxorluq, qatililik, uruşqohluq, eligərlik, şiqəst və iğovagarcılıq bilan doldu. Ula tökmətxor, Xudagı nifrətindigan, zoraballıqlıdigan, təkkəbur, maxtançaq, hər xil əşkiliklərini öylab çıxırdigan ota so'zini anglamaydigan, nodon tumaydigan, va rahimsiz insonlardir. Ular Xudoning ishlarini o'limga mahkum qildiganligini bilib Bu ajkiliklarni o'zlari qolmay, shunday qilishini qo'llab quvvatlaydi. vadida bob. Shunga

оның саңа мехірбалық көрсетістікке мәстінің сені тоғы қылдыға елға башаш екелігіні білмәмсен. Гүнахиңгі тоғы қылмай, жайылы қылышын білән, Құдауының ғазіпіне кекімі қозғайсен. Құда ғазәп кекеліп, өзінің адыл өкіміне үргізілген күні, сән өз бешіңға өзің чыққан болы сән. Құда, әр кемнің әмәлдегі қарап, шүкөрі дұ.

Yahudi əmaslərə oqşaşlar, oh iğırkünlər və dəd ələm keltirdi. Birob barlığ yaxşılıq quçluğa, oldu bilən yahudilərə ondan yahudi əmaslərə oqşaşlar oh şan şərəf, hörmət ifram və aman içənlik ata qılıdı. Çünki Xudo həmni insanlara oqşaş oh muamili qılıdı. Tavrat qanunu

Qanunun bütün əmrlərinə əməl edənlə haqqoni adam deyə çıxarınırdı. Tavrat qanununu bilməyidigan Yahudi əmaslar təbii halda bu qanunlu uyğun işlərini qısadır. Ular gerçə bu qanundan xəbərsiz bu sümü? Bu qanun onların öz qanunundakı buladı. Çünki onların öz qəlbində nəminin toğra, nəminin xata ekanlığını biləlişi bu qanunun əmrləri qalbi ii ekanligini ko'rsatdi. Vijdonimi buning guvohlik Chunki ularning ular xatolik o'tkizganda ularni ularni To'g'ri qilgan bo'lsa, oqlaydi. Men yetkazib bu xush xabar bo'yicha Xudoning Ayso Masih orqali insonlarning yoshun ustidan hukm kunida korstdi aytilgan ishlar

Қорланың ол башлығыы түсі, қарауыды қағалланың чыріғи Надаланың етәкісі көдәкəнің ұстазы деп өзіңгі ішінісәнн. Сән башқылаға Хұда тосы тәлім беріп тұріп өзіңгі бәммәмсәнл. Бақлаға оырлық қыма дәп тұріп, өзің оуырлық қылам сән. Бақылаға З қыммадәп тұріп, өзің zina қлам сән. Бұлады бизар болып тұріп өзім

әкімейтті болады. Лекен, оныңғы қылаплы қысан, қәтіні қылыңғыныңның қылчілік мұ болмайды. Қәтіні қылыңған адамдың еш пәрқын бұқамайды. Шынанғы оқшаш, қәтіні қылыңған яхуди әмәсілә, қануның әмелерге әмәл қыса, құда тәріпідің еңілі қәтіні қылынған болып, есаплыңызды. Сән, тәвірат қануныңдың қәвәрдар, әм,

özünün uşağı bəgan vədisində durmamdı. Yox. Hərгиз onda qılmaydı. Həmmə insan yalğancı buğan təqdirdirmi? Xuda, gənilə, rəssçildir. Bu halda zoburdun mundaq deyilən sözlığının de da odul bulub ispatınsən. Əytinishki uçurğunun da gəlbə qilsən. Lakin «Біз яхудиланың адалетсізіліге, құданың адылығыны кеғмы еніқ көстіп бәсе, бұныңға немі дәйміз? Құда бізнің жазалысы, ұны адыл әмәс десек боламды?» Бәзілә шындақ деп ойлап ердіген. «Яқ, ұндақ дейшке, әргіз болмайды. Әгер құда біз яхудиланы адылық білен жазалымайдыған боса, қиаметті қ höküm çıxara laydı. Lakin bəzilə mənim sadaqatlığım, xudanın haqsızlığını texmini önü göstərib, onun uluqluğunu yortubbəsə, mən yəni nə üçün günahkâr dəb qorulub soraqı tartılıram? deyişi mümkün. Əgər şındaq bolsa, yamanlıq qılaylı, bunundan yaxşı çıxıdı deyen məni kilib çıxmamdı. Bəzilər bizni boşındaq dedi dəb töhmət qıladı. Bundaq təhmd qılanların qozagı tartılışı əhliqdir. Undaqda: "Xudanın suraq qılınan günüdə biz Yahudilər, Yahudi əmaslərindən üstün duramdıq." Yox, əlbəttə undaq emas. Çünki mən hamımızın məyli Yahudi bulaylı, yox ki bu olmaylı. Günonun ilki dikanlığımızı yuxarıda göstüb ötdüm. Müqəddəs yazımlarda izilğinidək haqqoniy odam yo'qdir hatto biriu hah noahni tshund yo'qdir xudoni izlaydini ham katnidi hamma odam xudo yo'lidan qoldi kirib tuyuq yo'a yxshilik qilguchi yo'qd ochi qabdak siqobli ham tillari lavlarixuddi yilonning zaharhandisinat va oldiaydu qon to'kishga qda vayronchiliq va fojia yo'qduro qilcha bilmaydid muqaddas yozmlodi bu oyatlarni

odamlarni ularning bo'lgan e'tiqodi orqali haqqoni odam deb chaqarlaydi xudo e'tiqod qilgan odamga muomala qiladi bu yerda yo'qdir chunki odam odamuno sodir qilib xudoning insonlarni yaratganda shon shaifidn mahrum qolgan lekin xudo bizə mərhəmqə göstərib bizni bədəlsiz halda haqq qani adam deyib caqarladı bu əysə məsih orqılıb əmələ gəşirildi çünki o bizni günahın qulluğundan azad qıldı xudo insanların günahlarının keçrilinməsi üçün ularını cəzalanışın oruğuna əysə məsihi qurban buluşqa evət etdi əysə məsihin Kriska Oqquzon qini orqaliqla Xudo Eysa Mesihka etiqad qoyanlarning o'zi bilan yarashtirdi. Xudo Eysa Mesihni qurbon bo'lishga evazish bilan o'zining burunqi zamondagi kishilarning gunolariga sabr toqat bo'lib, ularning darhol jazol mug'allig'ining odilliq ekanligini ko'rsatdi. Chunki Eysa Mesih ularning gunolari uchun qurbon bo'ldi. mana hozirmi xudo yana o'zining o'zini odiligini chunki insonlar gunohkor qilganligi uchun xudo ularni bilan kechirdi ularnshunq ekan biz ar qonuniga amal qilish bilan xudo qabul deb yoq bizning mtinismizni o'rni yo'q yemi səbəbdən çünki insanlar təvrat qanununa əməl qış orquluq emas bəlkə Əysə Məşihə etiqad qış orquluqla keçrəmə erişidür demək Xudounun bizni təvrat qanununa əməl qışımız bilən emas bəlkə Əysə Məşihə etiqad qılışımız bilən haqqani adam deyə çağırdıqığığa işinimiz sizlər Xudo faqat

bilib olishimiz kerak agar Ibrohim yaxshi amallari orqiliq haqqoni odam deb bo'lsa, uning vaqtini shq haqqi bo'ladi. Lekin xudoning oldida uning vaqtini atinq haqqi yoq Chunki muqaddas yozimlarda Ibrohim Xudoning so'zlariga ibroim Xudo uning e'tiqodini ko'rib uni haqqoni odam deb

etiqad qılıdı. Davud padşahı, "Xuda, bir adamda yaxşı əməllərin və ya yoxluğunun qarmasdırın. Uni haqqoni adam dep hesablasa, o adamın nə qədər bəxtlik olduğanlıq doğrudur. Müqəddəs yazımlarda mundaq deyən. Səvənlikləri keçirim qılınğan, günahları əfu qılınğanlar nə qədər bəxtlik. Tərvrdigar onun günahlarını hesablamasa"

Bu ish qachon bo'lgan xudo Ibrohimni haqqoni odam deb hisoblagan chaqda Ibrohim xatni qilinganmi yoki qilinmagan? Bu işla, Bu ishlar xatni xatni qilingan vaqtda bo'lgan edi. Uning uning qilinishi keyin bo'ldi. Xudo qachon qabul qilinganligini ko'rsatdi. Ibrohimning e'tiqodi boblib hatni faqat uning haqqoniy odam deb hisoblanganligini balgisi buning bilan ibroim hatni qili'an lekin xudoga e'tiqod qilib haqqoniy odam deb jaqorlangan yahudiy amasla o a aniqiyaima ajdodimiz ibroimga o'xshash

xudoning bizga va'da qilgan baxt saodatiga erishisimiz bu biz eria tegishlik haq emas balki xudonin mer shaqitidin kagan bu va'da ibroimning bukul avlodliri yani ibroimga o'xshash e'tiqod yo'liuchun berilgandir mayli ular yahudiy amaslar boyoi tavrat qonunidagi qoidalar bo'yicha yashaydigan yahudiylar bo'lsin bu vada hammasining bu baxt saodatga rs kafolatlik qiladi. chunki Ibrohim barlik Bu xuddi muqaddas borliq Xudo Ibrohimga seni nurg'un millatlarning oti qildim deb aytganidek. Xudoning nazrida Ibrohim hammimizning otisidir chunki Ibrohim o'lganlarni tirildiradigan mavjudotni Xudoga ishonch bog'ladi. ota bo'lish mumkinciligi yo'q Ibrohim ibroimy umidini uzmay xudoga doi ishonch bog'ladi. natijada u nurg'un millatlarning otisi bo'ldi Бұ тоғырысыда құда оныңғы мұндақ деген. Сенің әвлағыдың үлтізлағы сан-санақсыз болуды. Ибраим өзінің үз яшқы екілап, пәрзән тіпш іқтидардың қағалығыны, шындақла аялы сараның мұл пәрзен күрш іқтидардың қағалығыны білген босы мұ? Лекін о, ең ұла құдағы болған ішенчіні ажызлаштырмеді. О, құдағының вәдісідің gulnide aksicha uning ishonchi tehmi kuchiyib xudoni ulude u xudoning o'z vadisini amalga oshirish qudratiga ega ekanligiga butunlay ishondi shuna muqaddas yozmlarda xudo uni haqqoniy odam dedyian bu oyat yolg'iz ibroim uchuli emas balki haqqoni odam deb bizlar, yani rabbimiz Xudoga e'tiqod qiladigan bizlar uchunmi? Yizilgan. xda etiqodguolarimizni kechirishi uchun qurbonlik sifatida o'limga topshirilib bizning haqqoni odam deb uchun 5-bob. Shunga biz e'tiqodimiz orqali haqqoniy odam deb haqarinib rabbimiz Masih orqali xudo bilan inoh munosabatda bo'ldik. e'tiqodimiz bu Masih bizni biz hozir bu mehr shafqatga ega qildi Shunga biz Xudoning shon sharafiga erishish Biz sharpiga erisi umididashq shoduon bo'lmiz chunki bizga ma'lumki qiyinchilik sarhoniahoiz bini xudoni usand qil xudoni xursand qiladianda tavranmas umid paydo bodi bu umidbzni har z uyata qoldirmaydi chunki xudo bizga ot qilgan muqaddas ruh orqali o'zining mehr muhabbatini qalbimizga Biz biz gunohdan qutulishga amalsiz qolganda, Ayso Masih gunohkorlar uchun Xudo belgilagan vaqtda o'zini qalbimizgaxudo qildi. Durus odam uchun jinini notoyin. Lekin aloyidi yaxshi odamlar uchun jinini pido qilai epilishi mukin aai gunkor vaqtimizia biz uhun oz iini ido qildi maa bu oriliq xudo o'zini bizga bo'lgan mehr muhabbitini lahaqiy odam shundoq ekan ayomai orqiliq xudonin g'azibidan qutulishimiz texmə inxdır. Biz burun Xudoga düşmən idiq. Biroq Xudo öz oğlunun qurban kılınışı orqılıq bizni özü bilən yaraşdırdı. Biz Xudo bilan yarşıvaqan ikənmiş. Undaqda Əysə məsiknin ölümdən türül digan hayatı orqılıq Xudonun jazosuzun çoxum qutuldurulmuş. Bunun biləli qamay bizni xudo bilan yarashtirg'an rabbimiz aoaioqli bo'lamiz guno dunyoda bir odam yani odam oti orqali paydo bo'lgandek o'limu odam otining gunoi orqali paydo bo'ldi natijada o'lim butkul inson ichiga torqoldi chunki hamma odam gunoh sodir qildi gunoh tavrot qonuniy muso payg'ambarga tushirilishdan ili dunyoda bor idi biroq u chog'da haq nohaqni oydiydi tavrat qonuiy bo'olishubo'lsinu o'lim odam otidan muso payg'ambargichahuronliqildi

biz hammamiz gunohkor deb hukm qilindiq ammo xudoning mehr shafqati sogiti nurg'un gunoh o'tizgan bo'lsak-mu, haqqoni odam deb jaorlandi bir odamning gunohi tupaylidin, o'lim insonlarga hukmronlik Xudoning mehr shafqati va haqqoni bo'lish haqqoiy boserigan kishilar ya'ni bir odam ya'ni

Gunaqkar olub ketginidək bir adamnın itoatmenligi bilanmı nurgun insanlar haqqoni adam dep jaqarlınıdı Tevrat qanununun belilisi kişiləgə öz gunoyunun intayin köplüğünü oçuq göz tüş üçündir lakin qeyadı gunah köp bolsa xudovun meyr şəfqətimi şuyada əsləb açdı demək gunah insanlara hökmranlıq qılıb Ulağı ölümə apalğan bolsa, Xudonun mehir şəfqəti insonluğu hökmranlıq edib, Rəbbimiz İsa Məsih orqalıq ulağnı haqqqani adam deyə çaqırlab, ulağa məngülük həyat elə gəldi. 6-cı bab. Ondaqda biz nəmi deyimiz? Xudonun mehir şəfqəti texmə olsun deyə davamlıq günah içində yaşayırmızmı? Yox, əlbəttə ondaq emas. Günaha nisbətən biz olluq qaçan ölgən. Şundaq ikən biz yenə davamlıq günah içində yaşamaslığımız kerak. Sizə çoxum şunu bilishinglə kerak ki, biz çömüldürüşnü qəbul qəhinizdə Əişə məscidi bağlanılğalımız üçün onun ölümü bilanmı bağlandıq. Şunun üçün biz çömüldürüş orqalı

Əişə Məsih tiriləndən kəyin qaytı ölməyidi. Ölüm indi Əişə Məsihə öz gücünü göstərməyidi. Əişə Məsih özünün birlik qətiplik ölümü orqalıq günah üstüdən qəlbi qıldı. O, hazır həyat olub onun həyatlıqı Xuduğa şan şərəf gətirəş üçündür. Şununğa oxşar İslam u hazır Əişə Məsihə mənsub olanlar üçün Өзің лане, күнаққы ниспеттен өлген, лекен, құдағы қысмет қысқы ниспеттен тірік есапланла. Шындақ екен, күна, әргіз му хаман өлдіған тенің баш құрмысын. Бомыса, орзу хәвәсләге берлік кетсіле. Тенің һәр әр қандық бір әзасыны, яман ұшлағы қорал қылып, күнаққа тұтып бәмәңла. Әксіке, өзің Xudaoğ atağla. Çünki sizlər ölümden tirildildinlar. Teninglarning hər bir əzosini haqqoni işlonin qoroli qilinlar. Buna sizin hökmlərinizlə emas, çünki sizlər Tavrat qanununin ilkidi emas, bälki Xudonun bizni gunohun quçudun xalos qildigun mehir şərti astida yaşawatsizlər. Undaqda

Gunonun qulu olub, teniñlardiği əzalonı nopaq və Tavrot qanunluğına xilaf işlörgə bexşilğan idinlər. Ämde pak bolışınlər üçün özünglərni haqqqaniliknün qulu bolışğa bexışlanlər. Sizlər gunonun qulu bolğan vaxtınlarda haqqqanı hayat keçirüş bilən karınlar yox idi. Sizlər hazır nomus tap qorğan burunqı işlodan şu çaqda

xudoning rabbimiz masih orqali bizga ato qilgan bob qarindoshlar sizlar qonunni shunga ota qian m yttinchi boaasu sqoi qonunat htodam hukmronl masalan eri bo ayol eri hayotli bo'ldi kan qonun bo'yicha Lekin, eri ketsa, üçün, eri bir olsa, lekin, eri lekin lekin o'lib o'lib ketsa ketsa nikoh nikoh uchirmaydi shuning uchun ayol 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 hayot vaqtida boshqa boshqa bir bir bilan birga bo'lsa buzuq deb qonunidan erkin bo'ladi tegsa qilgan bo'lmaydi xuddi hunvaqi керімдашларым, сілә әйсі өмәсінің құрбан болышы білән, тәврат қануныңығы ниспәтән өлдіңла. Сілә, хазір башқы бірге бағландыңла, еңі өлімдің тірілген әйсі өмәсікке мәнсіп болдыңла. Бұның білән, сілә, худауының қызметеді болып, оныңғы шан шәреп кәтірелей сілә. Бұрын біз, бұнаққар тәбейтіміздің ілкеді бұғашқа, бізіне

biz qu usul bo'yicha ya'ni tavrat qonuniga burunqidak amal qilish orqali emas balki yangi usul bo'yicha ya'ni muqaddas ruhning yetakchiligida yashash orqali xudoga xizmat qilamiz. biz nima deymiz? qonunining o'zi qilamizi manbasi bo'lamdi? Yo'q, albatta undaq emas Gunoh Tavrət qanundu kürsülməgən bolsa, mən qilmişlərimnin günah ekanligini bilməydim. Məsələn, Tavrət qanununda başqının tavlıqatlırğa göz qırığını sama deyilməgən bolsa, onda qilmişin günah ekanligini bilməgən olardı. Lakin günah Tavrət qanununun bu əmri orqulu fürsət deyib, içimdəki hər xil aşq gözlüklərni qozğdı. Bu Bo qanun olmasa Bulanın bundaq gücü mü olmaydı. Tavrat qanununun məndən nəminə tələb qıldığanlığını düşünmədiyim vaxtımda özümdən razı olub özümü ərkin azadə hiss etdim. Lakin Tavrat qanununu həqiqətli düşünüşüm bilənlər özümün günahkar ikənliyimi və rohi cəhətdə ölgənligimi anıq bildim. Tavrat qanunu insonları

va yoxshidir shundoq turluq bu yaxshi qonun meni o'limga duchor qildimi yo albatta undoq emas balki ana shu gunoh bu yaxshi qonunniki amirlardan foydalanib meni o'limga duchor qildi taroun amirlar orqliq

Əgər mən yomon işləri qışqını halmay durub, yanılar, ulanı qılğan bolsam, o çarda vicdanın təvrat qanununun yaxşı ikənliyini etiraf qılğan oladı. Çünki bu işləri quldurwatqını mən eməs, bəlkə indi yaşavaqan günah, içimdə, yəni günahkâr təbiətimdə yaxşılıqnın yoxluğunu biləm. Çünki yaxşılıq qılışnı tim bo busumu? iktidarım yok. Şunun için özüm niyet kan yakşı işlerini kımay, eksice niyet kımıgan yaman işlerini kılma. Özüm niyet kımıgan işini kısam, bunu kıldırvatkını men emez, belki şimdi yaşavatkan günahdır. Bunundun özümdeki şu ...kanıyetini düşendim ki, yakşı işlerini kımakçı bulsam mı, yamanlık ңа ман әміра болып тұғашқа мән әныла яман ұланы қлімен. Хұудаының қануныды ішемдің сөйінімән бірақ кеімді башқыбыір қануәтне сезімән. Бұ қанониәт кәлбіндін қайыл болған қанын бн жән кіліп тәнм әзалырыне бұнасадыр құдығалықтымменні ұнаққа әсір қыды. Мән неме деген? bechora odamman gunoning asri bo'lgan va o'limga ilib bordian bu tenim sxudomening ahvolimqalbim bilan xudoni qonuniga itoat qilishni xolayman lein amaliytimda

Günahkar tabiyetimiz tüpeyledin. Tevrat KANUNU biz ne? asarıtdın, asar AZAD Azat kılalımdı. Bırak, Huda öz oğlu Biz günahkar insanların teni dek ten bilen, yeryüzüge evetip, onun günahsız teni de, günahlarımızın cazasını tatış bilen, bizini başkırvatkan günahının küçü ne? Bekar Bunun bilen, günahkar tabiyetimizge emez, belki,

manguluk o'lim ammo u odamnig o'y fikrlarini muqaddas ruh boshbir odamnigunru o'y fikrlarini boshuodam xudo bilan mhun u xudoni qonun'a bo'sunmaydi ham bosuolmaydi Gunaqkar təbiəti tərbiətindən başqaldıq Allahu ni xursandır qala olmaydı. Biroq sizlər ki kəsək, xudonu ruhi həqiqətən qəlbinlərdə yaşığanlıqdan gunaqkar təbiətinlərinin başquruluşuda əməs, bəlkə müqəddəs ruhun başquruluşuda turub atsə. Qalbidə müqəddəs ruh, yəni Əysə məscisin ruhi olmuşan adam Əysə məscikə mənsüb əməsdir. Kəninlə günah tüpəldin. Ölümün ikidə boşumu? Amma qəlbinlərdə Əysə məscib boğallığı üçün sizlər Xudo tərəfindən haqqoni adam deyə qərarınıb, ruhunla hayat buldu. Xudo nuru Əysə məscibni ölümdən tirildi di. Bu ruh sənin qəlbinlərdə yaşaydı. Əysə məscibni ölümdən tirild digan Xudo

Әтыалап екі аған болып Худани һ сөйімлік ата дәп чақыралайдықан болдыңла. Бұ рух, қалп проіз білән біллә бізнің ұдаының пәрзәнтілі кәнлігіізге гулық беріді. Худауның пәрзәнтілі екәніз, уның вәді қыған әперке байлығыға мұрасқорызз. Шұндақлы уныңға Әсау мәси білләм біллә мұрасқорлық kəlgüsidə Əysə məscidlə birlikdə Xudounun şan şərəfindən bəhirmon olması üçün bizmü hazır Əysə məscidə oxşaş azab oqubatlərini tartıvatmış. Mininçə, hazır biz tatıvatqan azab oqubatlər kəlgüsidə bizdə ayan bolduğun şan şərəfi silışdığanda heç nərsigə ərziməydü. Yoritılğan bütün məvcudat Xudounun öz fərzəndlərini ayan qılışını intizarlıq bilən kütməkdə. Çünki bütün məvcudat özü haqqıq gözlən məqsədinə irsəlməyən idi. Bu məvcudatın öz ixtiyarı bilan emas, bəlkə onu yaradqan Xudounun iradəsi bilan boğat. Şundaq bəsmi? Yaradılğan bütün məvcudatda çirib tükəşdən qutulub Xudo fərzəndigə birdigən şərəfli birkinlikdən bəhrəman buluş ümidi var idi.

еңі тәнге ері үшіне күтмәктіміз. Құтқызылғандың бері бізді мұшындақ үміт болып кәмәкті. Үміт әмелетке айланғанда, о, үміт болыстың қалыды. Кім о, әмелетке айланған не, қайта үміт қысын. Бірақ, біз текі айланғанға үміт бағылған икенміз, оны сәвір күтіміз. Оның үстіге мұқаддас рух, bizning ojizligimizni bilib bizga yordam qilii biz qandoq duo qilishimiz kerakligini bilmaymiz lekin muqaddas ruhning o'zi so'z bilanourush ah, orli biz uchun xudoga muroat qilkoutib turadigan xud muqaddas ruhni neoig thndi chunki muqaddas ruh xudoning irodasi bo'yicha Xudoning muqaddas xalqi uchun uchun Xudoning o'zini ya'ni o'zining irodasi bo'yicha mayli qanday ishlar yuz bersin, ularning butun ishlarini hammini manfaati Chunki Xudo al uhunmut bu kishilarni bilgan. u bu kishilarning kalgusida

Бізне мәкім Еш кім бізді күнәхкә мәхкүм килалайды? Эш ким. Чөнки Әйса Мәси біз күнәхкарлар өчен өлді. Уның üstиге ул тирлдерүлеп, Куданың оң янында оҡуҡ тутып, без өчен мұраҗият кылмоқта. Эш ким безне Әйса Мәсинең мәхри муабиттән айырыга талмайды. Әр кاندا қиын әхвал, жапа мушаккат, зян зәхмет Qaçı oğlaşlıq, dəhim xəter, hətta qılıçmı bizni onundan arivit elməydi. Hətta müqəddəs yazmaların yazılığındak səni dəb gün boyu ölüm girdabında turyotumuz, soyulduğun qoyla ornda qarılıvotumuz. Lakin bizni sevdiyin Allahanın gücü bilən bularının hamısı üstüdən bütün layğalıb qılimiz.

xudoning Rabbimiz Masih orqali qilgan muhabbatidan 9-bob. Men Masihga mansub bo'lganligim uchun haqiqatni so'zlayman. Yolg'on so'zlamayman. Muqaddas ruhning yetakchiligida bo'lgan Buningga isbot bo'la oladi. Demakchi rabbimizaqin ya'ni by Əişə məscidə itqab qılmğanlığığı kəsək. Mən ula üçün in tayın köp gəm qayğı qılıvatım. Qalbimü həmişə azop içidə örtüləvatdı. Əgər mənim Xudo tərəfindən lənət ostdu gəlib, Əişə məscidini ayrılıb gəlişim, qerindaşlarım və canjigəllərim buğan İsrailonun qutquzuluşu üçün yardım verəlisə, mən munda qəliş kimü razı olahtdı. İsrailə olsa Xudanın tanlığan xalqıdır. Xudo ulağa fərzəndlik salavı üçün bədi. Öz uluqlığını göstətti. Ula ilə əhdiləri düzüb, ulağa Tavrat qanununu ataq qıldı. İsraillər Xudaya həqiqi ibadat qilishni öyrünüb, Xudanın vədlərinə erişdi. Ula İbrahim, İshaq və Yaqubların əvladlarıdır. Əisa Məsihmi? Uların əvladı olub bu dünyaya insan tənidi gəldi. O, barlığ məvcudat püssünü hökm sürüdən, məngü məhdilin digən Xudadır. Amin. Mən hergizmü İsrailin Əisa Məsihinin rəqqallığı ilə Xudanı ulaq qan vədisi bekar buldi deməkçi eməsəm. Çünki Xudanın nəzirdə İsrailin əvladı bu oğlanların həmisi la RGP İsrail hesablanmaydı. Gerçi ula İbrahimnin avladları boşumu? Xudonun nəzərində onların hamsısıla İbrahimnin fərzəndləri hesablanmaydı. Müqəddəs yazımlarda Xudo əjdodumuz İbrahimğa mən sənə vəd qılan avladların İshaqdan kəlib çıxadı degan. Demək, cismani cəhətdən İbrahimnin avladlarının hamsısıla xudoning farzandlariboa faqat xudoning ibroimxon va'disiga asosan tug'ilgan avlodlara xudoning farzandlaridir chunki ishoning tug'ilishi to'g'risida xudo ajdodimiz ibeanuklaqayib kelman shuchogsora bir o'g'ilga ona bo'ldu

yo'q albatta undaq emas chunki xudo Musa payg'ambarga mundaq degan kimga mehribonlik qilim klsa shunnga mehribonlik qilaman am shunnga ich og'timan demak xud kimga ro Bu, insonni irodasiga

halgını ne cahillaştırdı. Bundak boğanda, belki aranladın bezle mana, hem mi işini huda belgeldiğen tusa, hem de biz onun iradesi karşı, karşı çıkamaydıgan tüsa, huda ne mi üçün, yani bizni ne eypleydi mümkün. Bırak, ey insan, huda bilen takalışıdığan sen kimsen? Bir sapal kaça,

Сілә, менің қалқым есапланмай сілә, деген босы мұ, лекін кәлгісі де құда ұлаға, мәңгі қайат құдағының пәрзенттірі дәп, намберді. Яшая пәғамбер мұ, ұсырайынла тоғырсы да мұндақ жақалған еді. ұсырайынлағының сауны, дені сауылдікі күмдә көп болсы мұ, лекін ұлағының нағайты аз б Şünki Pərverdigar bu dünya üstün çıxan hökmləri təl töküz və tez icra qılıdı. Yaşaya Peyğəmbər, yeni aldın itqinidək. Əgər həmmığı qadir Pərverdigar bizim nəslimizi saxlab qormğan bolsa, bizmü Xudo od yağdırıb yox qılıb atkan Sodom və Gomora şəhərlərindək olatdık.

ular eqoda emas, balki yaxshi amallarga toyinib, haqqoni odam deb tirishdi. Buning bilan ular toshqa, ya'ni yiqilib tushdi. Bu xuddi xudo muqaddas xalq xalqni yiqitadigan bir tosh tyii qiunin binmuqd әргіз на үміт тә 10-ші бап Керіндашла, мән жан жігерін Ұсраиланың құтқызылышыны бәк арзу қылымен. Әмді бұны құдағын дайын тілеймен. Шыныңғы құвалық бермен ки, ұлада құдағы ниспәтен әқиқатен мұ қызғылық ба. Бірақ ұлағының бұ қызғылығы әқиқи білімге asaslanğan. Çünki ula Xudodan kəgən haqqani adam dep jəkalın şolni bilməy, Təvrat qanunğa əməl qılışı bilan özlərinin haqqani adam dep jəkalın şığa tirişidı. Bunun bilan ula Xudodan kəgən usbu yolni qəbul qımaydı. Və halənki İsa Məsih Təvrat qanununın nəxsinini əmləgə aşırdı. Nəticədə Bununı etiqad qıran həm adam, Xudo oldu da haqqani adam deyə jacarlığınıdır. Təvrəd qanununa əməl qilish orqalıq haqqani adam deyə jacanışq nisbətən Musa peyğəmbər mündəq yazğan. Qanunğə boysunğalla, onun əmrlərgə toliq əməl qilish bilən həyatlıq tapalaydı. Lakin etiqad orqalıq Əqqalı adam deyə qan ışqı nisbətan müqəddəs yazmlarda mundaq dilgən öz özünlərindən osmanğın kim çıxıdı yəni Əysə məscinin elib çıxı üçün yox ki bumusa görgə kim çıxıdı yəni Əysə məscini ölüklə orsunu elib çıxışı üçün deyə sorab yürmənglər ulağını deməkçi boğni dəl xudanın sözü səngə yiqındur u tilingda va dilingdidur mana bu ham biz hambietiqod to'g'risidagi sozlardir demak Ayso ra ekanligini o'z og'zing bilan e'tirof qilsang va Xudoning uni tildiganliiga chin qalbingdan ishonsan Chunki inson chin qalbidan e'tiqod qilish orqali haqqoniy odam deb o'z og'zi bilan e'tirof qilish orqali quqizidi muqaddas yozmlarda uningga e'tiqod qii kishi noumidda qolmaydi deyilgan bu jihatda yahudiylar bilan yahudi emaslarning farqi yo'q Masih har ikkisining rabbidir u o'ziga iltijo qianlarin hammasiga mehr shafqat yog'dirdi

Qandaq yetgizilsin. Müqaddəs yazımlarda yazılığını dedik. Xəşxəbərin yetizgənlərinin qədimi, nə qədər mübarək. Hə. Biroq xuddi yaşaya-ya peyğəmbərlərin ey pərverdirgar biz yetizgən sözlərə kim mə islandı? Dedikində həm o adam xəşxəbəri qəbul qıxan emas. İtikad Xush xəbərni ağlaşdın, Gelato. Xush xəbər busa, Əycəq məsi, toğrusudur. Lakin, istədilə şunu soraymancə, İsraillə bu xush xəbərni ağlımğandımı? Əlbəttə, ağladı. Bu, xuddi müqəddəs yazımlarda yazılğınıdək. Qoloğunun sadosi bütün dünyaya, sözləri zəminnin buluğ quşqaqlarına

Мән бойсыңмаз жайыр бір қалыққа күн бойы қолдырымни ұзы тұп тұдым. Оңбірінші бап. Ұңдақта шыны сормақшы мен. Құда өз қалқы Исраилладың оаз кәшті мұ? Яқ, әргіз ұңдақ әмәс. Мән мұ Ибраим әвладыдың, әне бен ямин қабілістің болған бір Исраил ғо. Xuda elmi saxtılığa tanlığan öz xalqından vas keşgini yox. Müqəddəs yazımların İlyas peyğəmbər haqqıdakı qismidə nəmi deyilgəlligi: "Siləgə ayan. İlyas peyğəmbər İsrailillərdən ağırınıb, Xudagə yalvarıb: "Ey Pərverdikar, uza, sənin peyğəmbərlərini öldürüşdi, qurbanlıq supularını çəkişdi. Bəqəd özüm yalğızlıq qaldı." Ula

Қалғалла боса, тәліпліре бейхутлаш тұрлып, Құданың құлақ салдыды. Бұ, Құдды мүкәддәс язымларда езілгіні дәк, Құда ұлағының кәлбіні ғепрәтті қалдыды, бүгін күчі көзлеріні көмәс, құлақ ліріні аңылмас қылды. Құдды шының дәк, дауд патшаму өз дүшм� ұланың дастығыны өздерге қапқан вә тор бұсын, ұла пұтқышып иқылсын, жазалансын. Көздері қаранғылышып, көрәлмісін, бәлдері пүкіліп, мәңгі русланмісін. Ондақта шыны сорай ке, сұрайылла пұтқышып, шу иқылғын іке пүтілдай күмран болды мұ? Яқ, әргіз ондақ әмәсі.

dunyodagi boshqa millatlar xudo bilan yarashtirilgan oqiudoq qabul qilinishi tiilda tirilganlik muqdasdir shunindek agar dastlabki pishirilib xudoga sunilgan non muqaddas bo'lsa u qolgan muqaddasdir shuningdek agar bir daraxtning yiltizi muqaddas bo'lsa shlr müqaddəsdir. Xuddi yava zeytun dərəğinin şaxlırı, bağdakı şaxlırı sundurvitilən zeytun dərəğigə ulanğanqı oqşaş. Yahudi eməsləmu sundurvitilən aşı şaxlının, yəni yahudiların ornığı etiqadınla orqınıq ulandınla. Demək, sizə bu dərəğinin yiltizinin özüqluq elib şirni sidin dəhrimən bolıvaqandak, Xudo

Сындақла оның қаттық қол екелігіні көріп валғылы болыды. О, өз жолдың кәтінгерләге қаттық қолдыр. Лекен, сіле давамлық оның мейрбалығыда тұсаңла, өз сілеғе мейрбандыр. Ұндақ бомығанда, сіле мұ, кесіп кейсіп ташының сіле. Яхудейла, итқатсызғыдың ваз кечіп, әйша мәсікке итқат қыса, ұла м� ulunuldu. Çünki Xuda ulanı qaytı ulaşqa qadirdir. Yahudi əmaslə yava zeytun dərigindən keçib elinib qanuniyyətə xilaf halda tüjipilab östrülən zeytun dərigə ulanğan yədə əslidəki şahların öz dərigə ulanışı texmi asan əmasmı? Qerindaşlar, özümləri Yahudilərdən üstün tutuşdan saxlınışınlar üçün mündəx bir sirrdən

kelib avlodlarining gunoh Mana bu bilan ularning gunohini kib yoquning xush xabarni rad bian uchun xudoga dushman bo'lib qoldi. Bu Yahudi emaslarga ko'p manfaat Lekin Yahudilar

erişdi. Yahudilarla bolsa itoətməyə gəlib oturdu. Lakin şundaq nəticə oldu ki, Xudo sizlərə rəhim şəfqət göstərkəndə, Yahudilarağım o rəhim şəfqət göstədi. Çünki Xudo rəhim şəfqətini bütün insanın göstərməsi üçün həm məmlənləri, yəni Yahudiları, və Yahudi eməsləri özlərinin itoətsizliyinə qoydu. Oh Kudanın akıl parası değil ve ilim hikmeti ne mi degen mal? Ne mi degen çonkır Onun hükümlerini kim mu çınalısın? Onun yollarını kim mu oylap yetelisin? Mukaddes yazımlarda yazıldığını dek. kim mu perverdigarının oy pikrini şansın? Kim mu onun mesleğe bola alısın. Kim mu onun gıbrer nersi birip, onu karızdar kılalısın. kim? Çünkü perverdigarımız bağırlık mevcudatının yaratkışsıdır. Bağırlık mevcudat o arkalık mevcut olup durdu ve onun için mevcuttur. Bağırlık şan şerep әбәділ әбәд ұныңға мәнсіп бұғай. Омин. 13-кі бап Шуңа, әй керіндашла, Құда бізгі шындақ рәйім шапқат көсеткен екен, өзің лағни, Құданы құрсән қылыдыған, ұныңға аталған тірік құрбаллық сүпті дә, ұныңға беғішіл шың лағни, өтінімен. Мана бұ, сәнің Құдағы қылыдыған, əqiqəti ibodətmdir. Bu dünyanın iqınlırğa əgşib yurmangla. Əksicə, oy fikrinla Xudanın yenginəsi bilən bütünlüy özgəsun. Şu çağda Xudanın həyatlılığı bolğan iradəsini, həm də bu iradənin nə qədər yaxşı, nə qədər xursan qılarlıq və nə qədər mükəmməl ekanlığını bilələ hiç nə. Xudanın mehir şəfqəti Məngə ata qılınğanlığı üçün hər biriniz lağı şunı etmənki özünlərini artıqça bahalamayınla əksicə əğr-bəsihlik bilən xudo sizlərə bəyən etiqad cəhətdəki qabiliyyətinizlərə qarab özünüzlərini dəmsəb görünlər Biznin tenimiz köplügan əzoların tərkib tapqan amda hər bir əzayımızın oxşaş uh bəlğanı rolu var şununğa oxşaş uh biz e'tiqodchilar ko'p bo'lsak-mu, ao masidga mansub bo'lganligimiz uchun hammamiz bir tan bo'lib bir birimizga bog'lanib turamiz. hamda xudoning bizga o qilgan mehr shafqatiga asosan har birimizda o'xshash oh qobiliyatlar bor bo'ladi. Agar Xudoning bergan qobiliyati o'zining bo'lsa, Onun sizlərə vəhyi orquz suzavat qallığı işəngidinlərdək, inanç bilən bu vəhyi başqılara yetkizinlər. Xudanın sizlərə digən qabiliyyəti başqılara xidmət qilish bursa, xidmət qılınlər. Xuda toğrusda təlim veriş bursa, təlim verinlər. Rəğbətləndirüş bursa, rəğbətləndirinlər. İyoni veriş bursa, kim könlünlə bilən iyoni verinlər. Başlamçılıq qılış bolsa, nəfsiyat çallıq bilən başlamçılıq qılıngla. Rəhim qılış bolsa, xuşallıq bilən qılıngla. Mehir mühadətinlə saxtı bu olsun. Yamanlıqdan yırğınınla, yaxşı işlərdə çın turunla. Bir-birinizi qeyrəndaşlıq söyüb, öz-ara qızğın olunla. Başqını özünüzlərdən yuqarı qorub görə Ulanı hörmətlənglər. Qızğınlığınızla soyub getmisin. Əksincə, o tək qızğın kalbinizlə bilən Rəbbimizə xidmət qılınlar. Ümid içində şadxuram yaşanlar. Pinçiqləri bərdəşlik verinlar. Hər vaqt duada olunlar. Xudounun müqəddəs xalqı orucidən ehtiyacı düşənlərə yardım qılınlar və

intiqom elishning o'rniga shundoq qilinglar. demak yomonlik oldida siz pikmanglar. Yomonlikni yaxshilik bilan yengila on bob hamma odam hukumatga bo'ysunishi kerak chunki har qanday hokimiyat xudodan kelgan ham hukumatni xudo o'zi tihlagan

Ucaqda hökumət əmaldorlarının maxtışığa sazovlar bolsan. Çünki hökumət əmaldorları Xudounun xidmətçiləri olub, ular sənin mənfəətin üçün işləyir. Lakin yaman yol dımansan, əlbəttə qoquşun kerak. Çünki hökumət əmaldorlarının cəzalandırış hüququ var da. Ular Xudounun xidmətçisi olub, yaman yol dımancılarını cəzalandırmaq təyinlənmiş. Şunun için hükümet emel darlığa boysunuş gerek. Bu pekat cazalıştın saklış üçüllü emez. Belki kuda aldı mı vicdallık buluş üçündür. Baş tapşırışınlarının sebebi mu bana şudur. Hükümet emel darları bosa kudanın meksus bu işlani başka bir hizmetkarlarıdır. Her kimge özgü tevişke hakkını tölenle. Қәлі парақ екі күчіға, Қәлі парақ ни, Бач екі күчіға, бач ни, тапшырыңла. Өрмәт қылшы тегіші бұғалла ни, өрмәт қылыңла. Зәтләшкі тегіші бұғалла ни, зәтләңла. Мехир мұхәббәт көстісті өз ара бір-біріңлағы қарыздар бұғандың башқа, Еш кімге, еш қанда қарыздар бома�

günahkar təbiətdəldəki arzu-havəsləni qandırışnı oylamangla. 14-cı bəb. Etiqadi aciz qərindaşların fikirlərin üstə hökm qoymay, onları qəbul qılınla. Bəzi etiqadçılar hər qəndər yeməkləni heçki bolduğunluğğa işinidə. Lakin bəzilərin etiqadi aciz boğalığı üçün göyüş yeməyidə

xudoning ishidir xudo uni aysiz qil chunki rabbimiz bundoq qilishga qodirdir ba'zilar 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 kunlarni kunlarni muhim deb deb qaraydi qaraydi ya'ni hamma kunni bu ishda har kim o'z vijdoni bo'yicha qaror chiqarsin qodirdirycmalum bir kunni qadrlab

Faqatla özümüz üçün yaşamaymız və heç kaysımız faqatla özümüz üçün ölməyimiz. Bəlkə yaşsaxmı, ölsəkmı? Rəbbimiz üçündür. Qısqısı qandaxlı bolsaq, Rəbbimizə mənsubmiz. Ey so məsi, həm ölgənlərin, həm tiriklərin Rəbbi olması üçün ölüb tirildi. Onda da göy şiməyləxan sən

Hər insan oldumda, çizinib səcdə qılıdı, bütün insan mənim Xudo ekanlığımı etiraf qılıdı. Demək, hər birimiz Xudo aldıda özümüzdən hesab verəmiş. Şunun üçün bir-birinləri ayıplaşnı toqtuqdunlar. Qərindaşlarını doğru yoldan azdırıb, ulanı günahı yıqıçığa səbəb bolduğun hər qandaş iş qırmasdıqni qərar qılınla Rəbbimiz Əişəğə mənsub boğanlığımız üçün mən şununğa həqiqi işinimanki hər qonduq yeymək sizin özü haram emasdır lakin məlum yeyməkni haram deyə qarqan kişi üçün o yeməklik haramdır əgər sizlə yeməklərinla səbəbidən etiqadı acız boğan qərinduşluğlarınızı öz vicdanını kötürməyidığın işlərə dəvət qısağla Mehir muhaddət yolu da bağ məqam böləcilər. Sizlər bu qirindişliğini yeməklik səbəbidən nabit qımangla. Çünki əysoməsi hey onun üçünmü öz jenini qidaqan. Əgər sizlər özünüzlə yaxşıdap qorğan işləri qığanda başqılarının əyibçiyə uçursanla, onda da bundap işləri qımangla. Çünki Xudounun paçalığında yemek ichmak qoidalarga rioya qilib yashash emas balki haqqoniyli inohliq va muqaddas ruh oto shodoli ichida ysmmdirn qildi shuning uchun o'zimizni inohlikni ilgari tusiradian va bir birimizning e'tiqodini mustahkamlaydigan ishlo otali abin uniari buzayli albatta hamma emalik haloldir bioq bir odam ig b sabchi boi qolsa bu durus bo'maishunin uchun go'sht yeyish sharob ichish Басқа іс-іңді қылшыңдар, қарымсыңның күнә өтішіне себепші болса, бұлар не қылмығыңның түзік. Сілердің қилып отқан тоғры дұры екендігіге болған ішәншіңдер өзіңіздер билан Худа отырс да, болсын. Өзі дұры деп قارған іс қылып, өзі үстіден hüküm қымыған кісі немі деген бақыттылық. Ләкин

sındaq boğanda xudagə şön şərəb edib gəlisizlər sizlər işni etməkçimən ki əysə məsi xudanın öz vədisində yəni ibrayim isxaq və yaqubun vədisi tutduğanı köçtüş üçün yahudilənin xidmətqarı boldi o yahudi əmaslərinin mü xudanın mehribanlığını görüb xudanı mədiləşi üçün şunda qıldı

қалбың лоны шат-хүромлық ве тинч амандыққа толды ғай. Бұның білен сілер мұқаддас рухтың күш-құдіреті арқылы үмітке толып, ташқайсыңдар. Қерендашлар, мен сілердің көңілдеріңнің жастыққа толғанлығыға ве өзіңіздің кереклік білімге толық ие болып, бір біріңлаға нәшет бере алатыныңызге قайылмын. Шындақ босым bəzi işlərni sənin səminlığı siliş üçün bu hetimni cürətlik halda o çıx yazdı. Mən Xuda məni ata qılğan məhir şəfqət orqılıb, Xudanın xushxəbrin yekiz iş xidmətidə Yahudi əmaslar üçün xuddi ruhani ilahədək İsa Məsihinin xidmətkarı boldum. Bunundan məqsəd Yahudi əmasların müqəddəs ruh orqılıq poklinib, xuddi Xudonu xursan qıldığan qurbanlıqdak Xudo tərpidən qəbul qılınışı üçündür. Suna, Əysə Məsihə toyınıb, Xudo üçün qılan xidmətimdən fəxrli nimə? Yahudi əmasların Xudogə itoət qılması üçün Əysə Məsihin mən orqalıq qılan işlərdən başqa heç nəsi doğruluq məqtinə cürət qıla almayım. Yahudi əmaslər, mənim etdən sözlərim, qılan işlərim və kösətgən möcüzələrim orqılıq müqəddəs ruhun küç qüdrətini görüb xəbəri qəbul qıldı. Mən Yeruşalimdən başlap İliyə ölkəçi olan həmmiyədə Əysə məsi toğrısıdiki bu xəbəri taqətdim. Baş tikilə sağan ulunun üstünə bina salması üçün Əysə məsinin nomi əzəldən ağlanmışan yəldə bu xəbəri taqdı çıxa tirişib gəldi. bu to'g'risida muqaddas yozimlarda uni to'niydi. anglab berishni ko'p ketim lekin mana shu xizmatim sababidan bora olmadim. Hozir bu yerda xizmatini o'rinda yozlarda Uning ustiga ko'p yillardan beri seni yo'qlab berish

Onun sərdin kutgan hər qandaş ehtiyacına yardım qıvaşdı. Çünki o nurgun kişilərə şunundakı məğəmmü çox yardım qığan. Əysə məsikə xizmət qıl yoluda birgə işləyən xizmət dostlarım, Fiskela ilə Eri Akvilağa salam et əyslə. Ular mən üçün öz həyatının xeym xətərgə uçurışığı qorumidi. Yalğız məllə emas.

Andronik və Yuniyəgə salam etqə islə. Ula məndin bұrun Əysə məski etqat qıqan bolub, tonulğan əlçilədür. Rəbbimiz ki mənsub oğan qədirli qədindişim Ampliyatqa salam etqə islə. Əysə məskiqə xizmət qılış yolu da birgi işləgən xizmət işim urban və qədirlik stəxislağa salam etqə islə. Sınaqlaudun ötgən Әйша мәәсіке баштын ақыр саық болып ккәген Аперисқа салам ет қайсылі. Аристоының айістке етқатшылаға салам итқайсылі. Яәуди қерідішіеродионға нарестсіныңң естіляді рәбімізгі мәәнсі болғалаға салам ет қайсылі. Рәбіміздің қізсімідіді жапаулық ішләватқан Трифена вә Трифоса ханымлаға салам етқайсылі. Рәбімізнің қізметіді. Capolik işləyətqan qazirlik dostum, Persis xanımğa salam et qayışla. Rəbimiznin qismindədə aləhiyətə tonulğan Rufusqa və onun məng anlıq məhniyyətizgən ansığa salam et qayışla. Asinkrid, Filigon, Ermis, Patrovas, Ermis və ula bilən doim can buludığan qırindaşlara salam et qayışla. Şilolok və Yulağa, Neri və onun sığınsığı, Olimpas və ula ilə daim can bulodığan barlığ itiqadçılara salam etqaysizlər. Bir Bir-birinə bilən mehribanlarca salamını çıxınlar. Bu yediki Əysə məskə münsəb buğan həm cəmaçilikdən kişilərə salam. Perendaşlar, sizlər düşünü üçünmən ki, sizlər öyrəngən təlimə zidd təlim veriş bilən Arağlarda bölünmüş və itiqadlıqlarda təvrinç meydana qaldıqan kişilərdən fərqəsin ola. Uladan yiraqlışınla. Bundaq kişilər Rəbbimiz Əjsa Məsih ki əməs, bəlkə öz nəfsi üçün xidmət qılıdı. Ula çılıq sifoy gətplə və xuşaməçli qılıç bilən səddə adamların qallasını qaymuqturdu. Sizlərinin Rəbbimizə itoayətinin ikalığınıladın. Həm məilan xəbər tapdı. Şuma, çılrdən nəhayt hursanmən. Biraq yaxşı işləri qılışda, aql buluşumlanı, yaman işlərdən qali buluşumlanı, xalayımən. Amanlıq bəg üçün xuda uzun ötməy, şeytanı ayaq astınlada ezidi. Rəbbimiz əsənin məhir şəfqəti sizlərə yor bolğay. Хизметшім Тимоти және яһуди қарындастырым Локи, Ясун, һәм сосы патерлардан сіздерге салам. Менкі, ужбу хатты Паулусның итхалдары бойынша жазып беріп тертиму тәртімім, Раббиміз жолыда сіздерге салам жоллаймын. Менкі, Паулусқа және өз үйіде жам болдыған бүтін иттихатшылар жамағатшылығыға саيبхондық қылдыған Гаюстын sizlərə salam. Şəhərinin gəzincisi İras və pirindişimiz Kvartladın sizlərə salam. Rəbbimiz Əcəv Məsihinin məhir şəfqəti sizlərə yor bulğay. Amin. Barlığ şan şərəb Xudoga mənsub bulğay. Xudo mənə düzgən xəbər orqılıq etiqadınlani müstəkamlaydı. Bu xışxəbər masi to'g'risidai xushxabar bo'lib u qadimdan beri slnib kelgan sirdirdi bu si xudoning amri bo'yicha va burungi payg'ambarlarnin yoshkorndi hamda yahudiy amaslar aaia eiqod qilibatqilis uchunborli shon shara Əişo məşi orqılıq dona və yigona xudagə əbədil əbəd mənsub bolğay. Əmin.